Dərin nəfəs al, burundan içəri, ağızdan yavaşca burax. Sanki içindəki gərginlik havaya qarışıb yox olur. Əziz bədənim, sənə borcluyam. O ilk dəfə sənin üçün ayağa qalxdım, özümə meydan oxudum. Amma indi bilirəm, mən səni sevgi ilə qucaqlamadığım müddətdə heç bir pəhriz, heç bir yol tamamlanmayacaq. Səni tənqid etməklə yox, sənə şəfqət göstərməklə bərabər yol gedəcəyəm. Bu dəfə sənə qadağalarla deyil, seçimlərlə yaxınlaşacağam. Bu dəfə sənə çəkini atmalıyıq deməyəcəyəm. Deyəcəyəm ki, sənə yüngüllük hədiyyə etmək istəyirəm. Bu dəfə özümə söz vermirəm. Sadəcə günə səninlə bir təbəssümlə başlayıram. Əgər bir yerdə yorulsam, sənə qulaq asacağam. Əgər ayaqlarım ağırlaşsa, oturub səninlə nəfəs alacağam. Səni dəyişmək üçün yox, sənə təşəkkür etmək üçün başlayıram bu yola. Çünki sən bugünə qədər məni daşıdın. İndi isə gəl bir-birimizi daşıyaq. Sevgi ilə, zərifliklə, əl-ələ. Canım bədənim, bilirəm, sən illərlə çox çalışdın, çox dözdün, çox sustun. Mən indi buradayam. Səni eşitmək üçün, səni dinləmək üçün buradayam. Qarın nahiyəni hiss edirəm. Orada illərlə yığılıb qalmış duyğular var. Qorxu, təlaş, tələskənlik, bəlkə də utanc. Səni duyuram, əziz qarınım. İndi sənə sevgimi göndərirəm. Artıq rahat ola bilərsən. Mən buradayam. Belimə toxunuram. Çəkdiyim yükü daşıdığım üçün təşəkkür edirəm. Səni azad buraxmaq istəyirəm artıq. Ey belim, sənə istirahət lazımdır. Mən səni anladım. Butlarım və ayaqlarım, siz illərlə məni daşıdınız. Sizə ağır yüklər verildi. Amma siz yenə də məni apardınız. İndi sizə yüngüllük, xəfiflik arzulayıram. Artıq sizinlə mehriban olacağam. Göflərim, qadınlığımı, şəfqətimi, analığımı simvolizə edirsiniz. Sizi utanmadan, gizlətmədən, qınamadan qəbul edirəm. Və bugün sizə şəfqət və sevgi göndərirəm. Mədəm, sən mənim duyğularımı ilk qarşılayan yer oldun. Hər narahatlıqda sıxıldın, daraldın, sancıldın. İndi isə rahatla, əziz mədəm. Artıq qorxmağa ehtiyac yoxdur. Mən buradayam. Və sən də buradasan, əziz bədənim. Əziz ayaqlarım, siz illərlə mənə dayaq oldunuz, yükümü daşıdınız. Təşəkkür edirəm. Əziz dizlərim, budlarım, sizi dəyişmək istəmişdim, indi isə sizinlə barışmaq istəyirəm. Əziz qarnım, sənin içində nə duyğular yaşanıb, qorxular, təlaşlar. Sən mənim mərkəzimsən, səni qucaqlayıram. Əziz ürəyim, sən çox sevdin, yaralandın, amma yenə də sevirsən. Sənin döyüntülərinə borçluyam.
Əziz çiyinlərim, siz mənim dünyaya açılan qapılarımsınız. Utandığım anlar da oldu, amma indi sizə baxıb sevinirəm. Mən bədənimi tərbiyə etmirəm, mən onu anlamağa çalışıram. Bədənim mənim evimdir, ona yalnız sevgi ilə toxunacağam. Və bu gündən sonra əziz bədənim, artıq sənə qarşı düşmən deyiləm. Mən səninlə bərabərəm. Hər addımda səninlə birlikdəyəm. Və səni sevirəm, səni qəbul edirəm, sənə dəyər verirəm. Səni çox sevirəm.